hətta bu gün bir indi gəlin biz şadlıq evlərini qınayırıq. Gəlin biraz cəmiyyəti də qınayaqın ki, yeməyi stolun üstə tökür. Hər şey var. Ham bir günə bilə bilir. Az yetdim. Mən çox üzr istəyirəm bir. Az yetdim. İcazəniz. Sən yedin yemək. Söz verəcəm sizə. Lütfən gözlə. Sən yemək yedin. Sən yemək yedin, deyirsən həmən yedim də. Həmən az yetdim evə. Qardaş, sual edirəm. Niyə az yetdin evə? Stol su dolu yeməkdir. Vasif, amma sən də Türkiyədə bu söz demişdin. Yox, yox. Sən də Azərbaycanlı psixologiyası var, dırnaq arası. Mən elə demirəm. Cəmaat deyir ki, az getdim evə. Yox, siz de Türkiyədə. Yeməklərə etibarları yoxdur. Niyə yoxdur etibar, qardaşım? Siz nə o barədə mən nə şadlıq evim var. Nə şadlıq evinin müdürüyəm, nə şadlıq evinin sahibiyəm. Amma şadlıq evin yiyəsi olan dostlarınız var. Xeyr, ona görə də deyil. Tamamilə əksinədir. Vallahi yox, Allah haqqı yox. Bir vicdanım and içirəm. Bax, vicdanım and içirəm, tam səmimi danışıram. Bu xalq da məni səmimiyyətimə görə sevir. Bütün şadlıq evlərində bir kişisini çıxmaq şərti ilə bəlkə bilmir, amma söhbət gedir aşağı təbəqədən. Normal, üzr istəyirəm. 60, 70, 80, üzr istəyirəm. Mənim fikrimə görə dediyin səhv deyirsiniz. Mən 5-3 manata görə bu qədər cəmaatın başına torba hörüb pul qazanan və 5-3 manata görə məzlum bir insanın bəylə gəlini girov saxlayan juliklərdən danışıram. Mən ümumi danışmağı sevmirəm. Mən julik, şadlıq rəhbərlərindən danışıram. Niyə julik olur? O toy sahibi, yo, o bəy gəlmiş, bir saniyə. O bədbəxtdir, ona kömək lazımdır. Bəylə gəlin var ha. O bədbəxtdir insandır. Onlar niyə yorğanlarına baxıb ayaq uzatmayıblar? Bazar iqtisadiyyatıdır. Sən niyə gəlib bu şadlıq evində verirsən? Danışma, bütün qulaq alsın. Dinləyin, sonra gəlsin. Kimi dinləyim, kameramen? O danışır. Toy mühazirələrini dinləməyə gəlmişəm mən. Bura mühazirə siz aparıcısınız, mühazirə oxuyursunuz mən. Bir adam danışanda o biri dinləməlidir. Siz dinləsin müdür. Mən toy mühazirəsi dinləməyə gəlməmişəm. Mən xaş edəm. Bir söz deyim. Burada siz də dediniz ki... Burada toy ap havası yaratmışsınız. Bir yeni danışırsınız, anlamırsınız. Burada toy ap havası yaratmışsınız. Tamada da var, müğənni de var, oxuyan oynayan da. Bir dənə qalıb yemək, içmək və pul satmış. Adı neymiş kardeşim? Biz toya gəlmişik. Şərif. Məni tanımırsa niyə çağırmışsın kardeşim? Şərif, bir dəqiqə. İbrahim Borçalı... Onu çağırmışıq ki, siz saytda bir aksiya yaratmışsınız. Mən Şərif Ağayarım. İbrahim Borçalı'nın bütün repertuarını ezber bilirsiniz. Sizsiz. İbrahim Borçalı'nın bütün repertuarını ezber bilirsiniz. Siz kime yaratırsınız? Sizə. Mir Mehdi Ağa onu tanımama layık. Siz bir dinleyin hanım ne deyir sonra cevabını verin. Mən toyla bağlı mühazirələri dinləyəm. Ben mikrofon söndürəcəm sizə. İstəyirsiniz verilişi tərk edin. Heç bir problem yok. Ola bilər, tərk edə bilərsiniz. Müşahı xanım buyurun. Şərif mənim, agresiv olmayaq, gəlin biz hamımız, biz bu xalqın oğlanları, qızlarıyıq, bir. İkincisi, heç kəsi xalqımızın pis gününü istəmir. Timboli biz musiq adamları, bu iki. Üçüncü toy abı havasına qurban olum. Allah hamı evlə toy qismət eləsin. Niyə elə deyirsiniz? Axı, axı, kim deyir ki, toy qismət eləməsin? Yox, yox, onu demirəm. Yox, efir, biz efir, biz efir, biz efir, siz deyirsiniz ki, mən sizi başa düşdüm də, siz deyirsiniz ki, ayıb, biz sizdən heç onu tələb deyiləmir, bizə ehtiyacımız da yoxdur Şərif mənim. Biz verilişdə oturmuşuq, mahnı oxumaq verilişdir, bir mahnı səsləndir, biz söhbət edirik. Bilirsiniz nə deyir, adam tanımadığı adamı, mənim sözüm Kamran müəllimədir, bayaq deyir ki, mədəniyyətsiz deyirsən. Adam tanımadığı adamı verilişə çağırmaz. Mir Mehdi Ağa oğlunu, jurnalist və yazıcı kimi tanımayan show biznes aparıcısı, showmen, məsələn tutaq ki, bəyazla müqayisə eləyək. Bəyaz Türkiyədən Mir Mehdi Ağa oğlu rangında olan bütün adamların yazısını oxuyur. Yəni bu bizim üçün bir həqarətdir, həqiqətən. Bu nə deməkdir? Veriliş başlayan kimi gəlir ki, qardaş adın nə oldu? Bu nə deməkdir? Mən çox, bütün jurnalist... Çox üzr istəyirəm. Mədəni şəkildə bu məsələyə etirazımı bildirirəm, qardaş. Şərif Ağaya, ümumiyyətlə tanımamaq, vəkili deyiləm. Ağa Cəfərlinin bir cümləsini belə oxumamaq qardaşım, və onun üstündə gəlib müzakirə qurmaq düzdə bir yazar, bir üzr istəyirəm. Yox, bizi yoxdur da. Şərif mənim, üzr istəyirəm. Bir yazar bugün cəmiyyətdə tanınmırsa, bir yazar, üzr istəyirəm, qoy mən axırı qədər sözümdə. Mən Kamran müəllimlə danışıram. Yox, bilirəm. Kifayət qədər səviyyəsi olan, mütəlləsi olan adamdır. Yox, tanınmırsa. Kamran Həsənli tanımırsa problemdir, bəy. Yox, yox, xeyr. Qara, siz deyənmırsınız, ey. Xeyr, xeyr. İcazə verin, insanlar danışsınlar. Söz verin. Fəhə, qoy mikrofonu qulaq alsın. Kamran Həsənlinin o problemi deyil ki, yəni, və ona irad tutmaq olmaz ki, məsələn, Mir Mehdi müəllimi niyə tanımır? Bir insan, bir yazar, bir publisist, bir dramaturg cəmiyyətdə tanınmırsa, bu günahı və problemi özündə axtarmalıdır. Bir, qaldı mən Kamranın Həsənlinin dostuyam.
Amma vəkili deyiləm. Üzr istəyirəm. Vəkili deyiləm və Kamran Həsənlinin də Kamran Həsənlinin də tək şoumen deyil, tək jurnalistdir, həm musiqiçidir. Mən tələbə yollaşım. Kamran Həsənliyə çevirməyə. Yox, yox, bir də üzr istəyirəm. Yox, mən gəldim. Mən Azərbaycanın ən tanınmış saytlarında elə. Yəni mən demək istəyirəm ki, Kamran Həsənli kifayət qədər savadlı adamdır. Siz digər Kamran Həsənli bir də sizdən danışmıram. Qaldı. Gəl mövqeyə qayıda. Siz mövqeyə qayıda müəllim. Vasif müəllim. Bir sən üzr istəyirəm. Saytlara yerə qoymuşdur. Mənə söz mikrofonu yerə qoymuşdunuz. Mənə söz deyir axı. Sizə demirəm Kamran Həsənli, çıx qoy yerə sözümü deyim. Mən də sizə deyirəm ki, burada toy ab-havası yaratmamışıq. Burada nə toy ab-havası yaranıb ki, veriliş toy. Ya toy ab-havası pisdir. Bir dəqiqə yanılır. Yox, sizə nə lazımdır? Kamran müəllim, Vasif müəllim deyir ki, əgər bir yazar tanınmırsa onun öz problemidir. Əgər bir xalq bütün vaxtın zamanın toylara həsr eləyirsə, heç bir mədəni tədbirlərdə iştirak eləmirsə, bu problem onda o xalq heç bir yazarı tanımır. Xeyr. Toy heç bir halda mədəni tədbir deyil. Mən sizə şadlıq evlərlə bağlı xahiş edirəm, icazə verin 2 dəqiqəli fikrimi deyim. Əgər məndən söhbət gedirsə. Toy əslində nə üçün olur və ona şabaş dillər nə deyirlər? Yavaş, yavaş, əsəbləşmə. Əsəbləşmə. Sən intellektual insansan, bir intellektual insan kimi əlsiz, mimikasız, asta-asta danış. Əgər toy mədəni iki insanın dalım izdivacıdır və ora salınan nəmərdir, şabaşdır, puldur, bu əslində məqsəd odur ki, bəylə gəlinə kömək olsun. Amma Azərbaycanda proses necədir? Şadlıq evlərinə cəmaat çağırır. Dalım George Clooney bu yaxında toy elədi, 200 nəfər çağırdı. Məmməd Həsən toy edir, 500 nəfər çağırır və pul onun cibindən yığılır, axır şadlıq evinin cibinə. Xalis şəkildə axır. O orada müxtəlif variantlar işlədir, nə bilim, bunun detallarına varmıram. Həmin adam sonra təzədən məcburdur, çağırdığı adamların toyuna getsin. Və bu zəncirvari davam eləyir. Biz bunu görürük. İstənilən küçəyə çıxın, tamam, soruşun. İndi suala cavab verin qardaş. İndi üzr istəyirəm, bir də fikrimi deyim. Azərbaycanda bir insan orta aylıq gəliri təqribən 500 manat. Başqa məsələ keçmir. Bu adam, siz, yox, başqa məsələ, bu adam ayaq olsun, sözü, necə keçsin? Cavab verin də. Bu xadlıq evində eləmişdiniz. Bəli. Ay, sağ ol. Sizin qolunuzdan məcbur tutub. Məcbur tutub. Şadlıq evinə aparıb üzr istəyirəm. Şadlıq evinə aparıb orada toy elətdirən oldu. Ay qardaşım, sistemi belə qurublar. Heç kim bundan xilas ola bilməz. Qardaşım, biz buna itiraf edirik. Niyə ki, niyə ki? Mən toy eləməyə şadlıqdır. Necə, yaxşı. Toy kütləvi psixoloji. Biz buna itiraf edirik. Hardə edək yaxşı. Sizi məsəl. Siz nəyə itiraz edirik? Mən heç nəyə itiraz edirik. Siz nəyə itiraz edirik? Qardaş, mən qulaq. Biz toyların bu səviyyədə keçirilməsinə itiraz edirik. Hansı səviyyədə? Toylar bu səviyyədə olmalıdır. Olmamalıdır. Bax, israfçılıq var. İsrafçılıq var, bəli, var. Bəy, niyə 10 minə toya getməlisiniz? Xeyr olun. Niyə 10 minə toya getməlisiniz? Siz bir-birinizə mikrofon qapırsınız, qardaş. Bir dəqiqə. Siz faşistə birdəsiniz. Bax, indi sual verin. Sual verin, sual verin. Bütün sizə baxır. Baxın, indi hətta burada oturan insanlar doğru söz danışdığınız zamanı sizə etiraz edirlər. Sizdən narazıdırlar. Sual oldu, xahiş edirəm. Bir saniyədə. Mən xahiş edirəm. Mənə sual bu etirazdır, baxın. O cəmaatın rəyidir. Lütfən bir-bir danışın, bir-birimizə qulaq asaq. Sadəcə. Çayırda toy eləmişsiniz. Şərif bəy, bir dəqiqə gözləyin, danışın. Mən niyə 10 minə toya gedirəm, ya 8 minə toya gedirəm, 12 minə toya gedirəm və s. verir axıra. Bir daha deyirəm ki, bazar iqtisadiyyatıdır. Mən, bəli, mən qiymətimi bu cür qoymuşam. Siz mənə... Bir dəqiqə saxla, bir dəqiqə, mikrofonu söndürün zəhmət olmasa. Qoy sözü sona çatdırsın, sonra cavabı ver. Sakit danışaq, bax, əsəbsiz falan. Diskussiya mədəniyyəti, bir də təkrar edirəm. Diskussiya mədəniyyəti bir intellektual insanın vizyonu, sifəti. O yüzden de koy sözünü sona kimi desin, sonra siz cevap verin. Danışır da Vasim. Yok, indi mən siz, o danışır indi. Bak, bu anda danışır, kulağı asın ona. Sonra size söz verecek. Siz danışın, kim danışmayacak? Bu o pazar iqtisadiyyatıdır. Mən qiyməti, məsələn, bu cür koymuşam, 500 manat koymuşam. Sən mənə o pulu vermək istəmirsənsə, məni çağırma. Üzr istəyirəm. Bir dəqiqə. Biz sizə söz verməmiş elə. Bir dəqiqə dayanın. Qoy söz. Ha, qoy. Söz versin bir yerdə. Ev qoy versin, qoy versin, qoy. Qardaş, qoy versin mikrofonu mənə. Qoy versin, qoy versin. Mən özüm mikrofon verəcəm. Danış Vasif, sonra mikrofon verəcək. Buyurun. Vasif müəllim, sizi müğənni kimi humanist olmağa, tənqid olunan insanları müdafiə eləməməyə, o həqiqətin yanında olmağa çağırıram. Sualım havayı deyil. Azərbaycan toylarına 10 min qiymət oxuyub, burada Şərif Ağayara ümumiyyətlə estetik dəyərlərdən danışmaq doğru deyil. Biz bir-birimizi yaxşı tanımırıq, ona görə polemikamız alınmır. Mən Azərbaycan cəmaatına, Azərbaycan xalqına, mənə inanan
oxuculara, oxumayan, belə baxıb sifətimə və sözümə inanan insanlara deyirəm ki, toy industriyası adı altında böyük bir mafiyoz qrup var. Buna allanmaq olmaz. Elə müğənnilər var ki, o 10 min dollar mənə versə söhbət sizdən gedmir. Çox xahiş edirəm. Siz kifayət qədər mənim yəni diqqətə aldığım məndən bir dəfə müsahibə də vermişdiniz. Bəli, bəli, söhbətimiz də olub yəni. Elə müğənnilər var ki, mənim cibimə 10 min dollar qoysa belə onu öz toyuma buraxmaram. Ay sağ ol. Mən onu deyirəm. Mən cəmaatı ayıq olmağa ayıq olmağa və bu toy industriyası adı ilə bu fırıldaqçılığa inanmamağa çağırıram. Bir az səmimi olsunlar, mən də bunu deyirəm. Öz həyatlarında çox rahat toy eləsinlər, çox az adam çağırsınlar. Bu yaxınlarda adını demək istəmirəm. Bizim bir toy dostumuzun, yaxın dostumuzun toy şənliyi oldu. 20-30 nəfər kifayət qədər oxusu olan, mütaliyyəsi olan, səviyyəsi olan adamlar toplaşdıq. Çox gözəl bir məclis oldu və inanın, son 10-15 il ərzində mənim yadımda o qədər gözəl bir məclis qaldı. Sizin subyektiv fikrinizdə sizin üçün gözəl oldu. Subyektiv deyil. Mən bütün insanları yox, bu sadəliyə dəvət edirəm. Bu sadəliyə çağırıram. Bilirsiniz. Şabı xan buyurun. Məzmunda isə belədir. Toylara yox. Biz də fikirləşirik ki, yox deməklə bir şey aradan qaldırmaq olmaz. Biz yolun axtarıb tapmaq istəyirik. Amma Allahın izzəti o qədər böyükdür ki, Azərbaycana. Yüz illərdir bu toylar olur. Yüz illərdir qoyunlar. Qoyunlar, danalar kəsilir. Yenə də Allah o qədər, o böyükdə izzət verib ki, Azərbaycana. Bitmir, tükənmir, tükənməyəcək də. Buyurun, məsələn. İrlandiyada toy olmurmu? İsveçdə toy olmurmu? Hər yerdə. Doğru, doğru. Buyurun. Siz dediniz ki, Vasif, lütfən. Siz dediniz ki, yazını oxuduq və orada belə deyildi ki, toylara yox. Belə deyildi müəllim. Deməli, biz şəxsən mən öz yazımda, Mir Mehdi də bir yazıb, bir yazı yazıb. Biz orada nəyə etiraz elədiyimizi açıq şəkildə göstərmişik. Biz nə istəyirik, onu açıq şəkildə yazmışıq. Və lütfən onu indi bir-bir sayın, qoy eşitsinlər. Yəni yazı böyükdür. Bax orada, bax efirdədir. Bax mənim yazımdır. Orada. Hə, yazıdır. Biz nə biz toylar olsun buna etiraz eləmirik. Onu yazımsız yaxşı kreditə gedir. Krediti almayın, getməsin də. Ay qardaş, ay qardaş. Siz bu vəziyyəti, vəziyyət. Mən dedim axı. Vətəndaş yoxdur. Mən dedim axı. Bilirəm yoxdur, bizdə də var, hamıda var. Qardaş. Buyurun. Toylar kütləvi psixozdur. Qara, siz demisiniz ki, gözümün nuru ilə qazandığım pulun yarısı toylara gedir. Bəli, bəli, mənim yox, adamların. Adamların yaşlı da kreditdə gedir. Da siz puldan danışırsınız, israfçılıqdan danışmırsınız, qardaş. Ha? Bu puldan söhbətdir. Başa düşmürsünüz, siz öz yazdığınızı anlamırsınız. Ay kişi, ay kişi, mən o yazının girişidir. A, siz yazdığınız girişidir, girişidir axırı da ortasıdır. Yox, yox, orada mən əsaslandırmışam. Axıra qədər o yazını biz, oxuyun. Biz görün deyirik. Orada nə var? Yəni siz paradan danışırsınız. Biz də deyirik ki, qardaş, əsas məsələ. Ay qardaşım. Qardaşım, orada para da var, israfçılıq da var o yazıda. Adamların zakaza görə bir-birin öldürməyi də var, dava da var, əlbəttə var. İndi baxın, biz bəlkə ki, siz... Biz də istəyirik ki, təbliğat aparaq, marifçilik olsun. Biz sizin tərəfinizdə deyil, siz bizi dinləmirsiniz. Biz də deyirik ki, maliyyətlərimizi müzakirə etmək istəyirik. Bu verilişdə çox gözəldir, çox gözəldir, insanlara təsir eləyir bunlar hamısı. Bunlar hamısı, əlbəttə Moskva birdən qurulmuyor. Doğru, yavaş, biz, yavaş, biz, yavaş, yavaş hər şey olacaq. Əsəbdir, bas bir dəqiqə dinlə mənə. Biz... Veriliş başlayandan o maliyyə hissəsini müzakirə eləmək istəyirik. Və siz bizə deyirsiniz ki, biz orada maliyyədən bir şey yazmamışıq. Biz də deyirik ki, biz elə deməmişik. Gözümün qazandığım pulun, bax diqqətini dinlə, qardaşım, lütfən diqqətini dinlə. Qazandığım pulun yarısını aparıb toya atıram. Yəni ora pul xəçləndi. Sən yeşiyə pul atdın. Ümumi, hamıdan söhbət gedir. Mən də deyirəm, ümumidən danışıram. Mənlə, mənim atamla, mənim əmimlə, mənim dayımla, onun atasından, onun dayısından. Anlaşdıqmı? Hamıdan söhbət gedir. Sonra da deyirsiniz ki, krediti yarısını kreditə verirəm pulun. Yəni ümumi insanlar yarısını kreditə verirəm. Bəli, bəli, vəziyyət belədir. Biz də deyirik ki, qardaş, bax, əgər çağırdığın qonaqdan, o yeşiyi qoyub paranı almasan, burada nə ev yiyəsi, nə də Çarlıq Sarayı o ortaqda yeməklərin pulunu vermir, onu siz verirsiniz. Bilirəm, biz də onu deyirik. Biz indi olsa da insanlara müraciət edirik, Çarlıq Sarayında yox. Biz də insanlar, o gələn qonaq həm yeməyin pulunu verir, həm Vasif bəyin pulunu verir, həm bizim pulunu verir.
bizim pulumuz, aparıcıların pulunu verir. Həm cehizin pulunu verir. Həm onların bal ayında səyahətə çıxmağının pulunu verir. Şanlıq sarayda biznesmen kənardan doğru yapır. Sən verdiyin puldan öz payını da götürür. İnsanlara da doğru düzgün yaxşı yemək verir. Yaxşı pul verəndə sənə yaxşı yemək də verəcəklər. Ucuz yeri var, bahalı yeri var. Bəzi yerdə bazarda ət 5 manatdır, bəzi yerdə 20 manat. Bahalı Şanlıq sarayı 20 manat ət alıb verir. 20 manat ət alıb verir. Ucuz Şanlıq sarayı 5 manat ət alıb verir. Amma baxın diqqətli olun. Bütün bu pullar biz xalq olaraq veririk. Biz bu sosial sifarişi bunu sərin anlatmaq istəyirəm. Sosial sifariş sosial, bizdən gəlir. Biz də. Siz yəqin ki siz də dediniz ki, vəziyyət bu toylarla bağlı vəziyyət pisdir da. İsrafçılıq var, filan var, o var, tamam, bu var. Hə, biz də onu istəyirik ki, biz də istəyirik ki, insanlar maariflənsinlər, insanlar doğru oxusunlar, doğru bilsinlər ki, bu bunu fəlakətə aparır. Doğru. Bunun faciəsidir bu. Biz istəyirik ki, insanlar öz faciəsini görsün. Amma yol göstərmək lazım. Hə, yol göstərmək. Yox, bitdi.